İsrailin F-35 qırıcıları Lüban ərazisindən Suriyanın Homs vilayətindəki obyektlərə JDAM 39 avia bombası ilə 8 zərbə endirib. Bu barədə Rusiya Müdafiə Nazirliyinin məlumatında deyilir. Dinc sakinlər arasında itkilərin olduğu da bildirilir. İsrail yaxın gələcəkdə Səudiyyə Ərəbistanı ilə münasibətlərin normallaşacağına ümid edir. Bu barədə İsrail prezidenti İsak Hersoq Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinkenlə görüşündə deyib. Dövlət başçısı Fələstinlə münaqişənin kəskinləşməsi fonunda Amerika Birləşmiş Ştatlarının İsrailə göstərdiyi dəstəyə görə Blinkenə təşəkkür edib. Qəzzaz olağında girovların tezliklə azad ediləcəyinə ümidvar olduğunu bildirib.